Prezidentin köməkçisi Hikmət Hacıyev Beynəlxalq Qızıl Xaç Komitəsinin Bakı ofisi həmçinin digər beynəlxalq tərəfdaşlarla görüşü barədə X platformasında paylaşım edib. Hikmət Hacıyev Azərbaycan tərəfinin dərman, qida və digər məhsulların Laçın xankəndi və Ağdam xankəndi yolları ilə çatdırılması üçün bütün zəruri şərtləri təmin etdiyini və edəcəyinin diqqətə çatdırıldığını qeyd edib. Azərbaycan tərəfi Beynəlxalq Qızıl Xaç Komitəsi vasitəsilə Erməni əsilli yaralı hərbiçilərə tibbi yardım göstərməyə və ya onlara kömək etməyə hazırdır. Ermənistana tibbi təxliyə üçün tibbi maşınlar Ermənistandan da gələ bilər. Meydanda qalan döyüşçülərin meyitlərinin toplanması üçün Rusiya sülh məramlıları ilə iş aparılır. Biz könüllü və fərdi seçim əsasında Xankəndi Laçın yolu ilə mülki şəxslərin şəxsi avtomobilləri ilə hərəkətinin təhlükəsizliyini təmin edirik. Könüllü sürətdə silahı yerə qoyan hərbiçilər açıq şəkildə bəyan etdiyimiz kimi azaddırlar, deyə Hacı vurğulayır.